Kimi çatlayardı, güzelleri odlayardı, kaynar içti cavallığım. Sevgilerim ebedi, tebiyetin nimetiydi. Sevgilerim ebedi, tebiyetin nimetiydi. Sanardım ki Müzikisinin klasikasıyla başladık verilişimize. Akşamınız hayır olsun. Hoş gördük sizi əziz tamaşaçılar. Nəcib Söhbətlər efirdədir və bugün mənim səhnədə və bu kreslada oturan müsahibim, qonağım, bizim gözəl sənətkarımız, həyatının çox böyük bir hissəsini musiqimizə həsr etmiş, bizim musiqi zövqümüzü formalaşdırmaqda bizə yardımcı olan gözəl sənətkarımız, Azərbaycanın, Dağıstanın xalq artisti Zaur müəllim Rzayevdə. Xoş gəlmişsiniz Zaur müəllim, xoş gördük. Çox sağ olun, minnətdaram dəvətinizə görə. Var olasınız, xoşbəxt olasınız. Cavanlıq Allahdan biz insanlara verilən, mən deyərdim, ən böyük var dövlətdir ki, onu Allah bizə verib və biz o var dövlətin üstündə yaşayırıq. Əgər mənim cavanlığım, necə deyirlər, maraqlı, məsuldar keçməsəydim, mən bugün belə sərbəst cavanlığımı oxumazdım. Zahir müəllim, gəlin, əyləşin, rica edirəm. Onun üçün də deyir, əziyəm, çəngələ.
duman gələ, çən gələ. Cavanların ağzı nədir? Ay Nəcibə xanım. Biz kimi cavanlarla tən gələ. Yaşasın cavanlıq. Yaşasın cavanlıq və əlbəttə ki, belə əbədi musiqilər, heç vaxt yaşlanmayan, köhnəlməyən insanlar, şəxsiyyətlər var ki, bu gözəl musiqiləri daim əbədi olaraq yaşadır və onlardan biri də sizsiz. Elə 50 ilə yaxın da oxuyursunuz ki, kimdən küsdü cavanlığın, çıxdı getdi cavanlığın. Düşmüşəm bu cavanlığın üstədə. Amma nə cavanlıq köhnəlir, qocalır, nə də siz maşallah, maşallah. Antikovara dönürəm, mənim bir növ. Yaşlandıqca insan da, bilirsən, o deyir, uca dağların başı qar olar. İnsanın da yaşının gözəlliyi ondadır ki, sağlam, Allah ona ömür versin, sağlam yaşad olsun. Sağlam yaşasın. İnsan var ki, görürsən ki, müəyyən yaşdan sonra sönür. Amma mən Allahın, məşkür edirəm, gözəl Allahım, uca Allahıma ki, mən bu yaşımda həmişə ayaqda olmuşam, həmişə xalqın, dövlətin içərisində olmuşam. Hər zaman kanallarda ələlxüsus Az TV mənim üçün əzizdir, doğmadır. Çünki mənim 18 yaşımda mən bu kanallıdayım. Və sizlərlə bir yerdə olmağımdan çox bəxtiyaram. Biz də məmnunum. Mahnının necə deyim, bir növ mən qulluqçusu olum olmaz. Mahnını bir siz elə bir atın belində, at kimi çapmaq lazımdır. Onu ürəyi, beyni, vücudu, kişiliyi, mənliyi, milli düşüncəyə qoymalısan ora ki, bax, bu oxuduğum mahnı mən 40 ildə oxuyuram, artıq 40 ilə yaxındır. Yəni, elə cavanlığım deyə-deyə saçımı saqqalıma ağratmışam, amma o cavanlıq eşqi o kod içərimdə var, qalır. Gözlərinizdən. Sağ olun. Bəli, çünki göz həm də sənətkarın, yaradıcı insanın sanki bir ruhu onun gözündə əks olunur da. Nə qədər parıltı var gözünüzdə. Sanki illər öncə efirdən vurulduğum, o atın belində deyir sizə, mənim yadımdadır ki, o da Az TV-nin verilişi ya filmidir, çəkilmişdi, ya musiqi nömrələridir. Bəli, siz o sarı bülbül, xarı bülbül oxuyurdunuz, o gözəl qiyimdə, atın belində, əsil xarizmatik, klassik Azərbaycan kişisi. Onda saçınız qara idi belə, amma deyim ki, indi xarizmanız heç də azalmayıb. Mənim yaddaşımda Zaur Zayıb, baxın, o obrazda qaldı. Sağ olun, sizdən belə güzəl sözləri işitmək əlbəttə mənim üçün xoşhal olurum. Hüseyin Arifin bir sözü var, deyir ki, insafdır mı yaxşı ata yaxşını? Yaxşı gərək, yaxşı tuta yaxşını. Bir arzum var, yaxşı tapa yaxşını, iki könül bir-birinə tay ola. Ona görə mən arzu edirəm ki, cəmiyyətimizdə yaxşı insanların sayı çox olsun. Yaxşılar bir-birini tapsın. Yaxşılar bir-birinə kömək etsin. Bayaq cavanlıq mahnısından danışdıq sizinlə Zərmə. Mənim yadımdadır ki, siz həmin zamanlar, yoxsa ondan bir qədər öncə, bəli, Dilbərin mahnısını oxuyurdunuz və elə məclis yox idi, elə dövlət tədbiri yox idi ki, Dilbərin mahnısını siz orada çıxıb oxumayasınız. Hamı sanki Zaur Zayıb deyən kimi, daha doğrusu Dilbərim deyən kimi Zaur Zayıb, Zaur Zayıb söyləyən kimi Dilbərin mahnısı asasiyasiya olunurdu beyində. Amma bir şey var, bilmirəm, hər mahnının da öz taliyi var, energetikası var da. Nədənsə Dilbərimi sonradan risk edənlər tapıldı ki, oxusunlar. Yaxşı, pis, ötəsindən gələn də oldu, olmayan da oldu bu mahnın. Söhbət ondadır. Amma cavanlığımı oxumağa heç kim sizdən sonra cürət eləmədi sanki. Zeynəb xanım xaric, Zeynəb xanım dağılıyırıq, Zeynəb xanımın şübhəsi nəzərdə tutmuruq. Daha sonra, sizdən sonra gələn nəsilləri nəzərdə tuturum. Ümumiyyətlə, mən bir söz deyim, tərif olmasın. Mən oxuduğum mahnıları altına imzamı qoyuram. Yəni, onu özəlləşdirirəm, özümünki eləyirəm. O mahnıda özüm oluram, o mahnım mən olur. Yəni, hamısında mənim öz imzam var, öz daxili dünyam var. Mahnının mahnı xətirini oxumaq olmaz, plan doldurmaq olmaz. İndi əfsuslar olsun, həyatda belə də cavanlar da çıxırlar ki, efirdə görünüm, məşhur olunum. Yəni, o söz var, yalan ayaq tutur, yerimir. Amma mən 55 ildir səhnədəyəm mən. 55-18 yaşımda mənim ilk çıxışım Az TV-də olub. Dilbərim oxumuşam mən. Dilbərim xalq mahnısı İsmail Osmanlı vardı, Arif Quliyev. Orada bir çayxana obrazı vardı. Göyə orada oturub yaşlılar təsbihinə, mən Dilbərim oxuya-oxuya gəlirəm. Səs, musiqi, zövq, düşüncə, ürək. Burada ürək, beyin, görüntü mahnıdır gərək görəsən.
hiss eləyəsən. O mahnı dağ kimidir. Mahnı 3 dəqiqənin içərisində insanı necə deyim, sevgiyə, məhəbbətə apara bilər və yaxud 2 dəqiqənin içərisində insanı insanlıq halından da çıxara bilər. Elə musiqilər də var. Yani, eyni zamanda hər mahnını oxuyarkən sanki bir obraz yaradırsan da, sən o obrazın içinə girməlisən. Nə deyirlər ona? Bədii qəhrəmana çevrilirsən. Sağ olun. Gözəl, sanki bir hekayədir. Gözəl sanki bir, sözdür. Bilmirəm, aktör olursan. Bəli, aktör olursan. Film kimi oxumalısan onu. Bəli. Ona görə də bu mahnı sevilir. Və yaxud mən tələsən insanlar oxumuşam. Və yaxud bərbax oxumuşam. Və yaxud çox-çox şeylər var. O muğam hissələri oxumuşam. Zahir müəllim, biz sizinlə söhbəti davam etdirəcəyik. Bayaq biz gənclikdən danışdıq, cavanlıqdan danışdıq. Bəli. Və heç vaxt köhnəlməyən və yaşlanmayan mahnılardan danışdıq. Elza İbrahimova bəstələrini də elə bu mahnıların sırasına daxil edə bilərik tamam, ki, bugün doğru. Də gənclər bəli. Həmin musiqilərə müraciət edir. Fərqli improvizələrdə, fərqli təqdimatlarda ortaya qoyurlar. Amma bəli, klasika bəli. Gözəldir. Bəli, bəli. Elə ona improvizələr də gözəldir. Bəli, amma peşəkar səviyyəsində olanda. Musiqi insanı düşündürməlidir. Musiqi insanı tərbiyə etməlidir. Musiqi insana zövq verməlidir. Keçmişinə qaytarmalıdır. Musiqi insanı düşündürməlidir. Hı hı. Musiqi həyatdır. Əgər sən Allah Teala bizi yaradıb nə qədər naz nimət veribsə, onların içərisində mən deyərdim, ən mükəmməli musiqidir. Şeirdir, poeziyadır. Bəxtiyar Vahabzadənin bir şeiri var, deyir ki, adım intizardır, həyatım dözüm, bu sonsuz dözümə mən necə dözüm. Hı-hı. Amma dahidir, onunla bərabər, yəni deyir, bu dözümə mən necə dözüm. Hı-hı. Dünyaya haykırır bir növ. Yəni bax, bu insanı yaşadan bunlardır. Mən də arzu edirəm ki, həməşə bizim xalqımız şeirə, musiqiyə, Elza xanıma və başqa böyük bəstəkarlarımıza böyük dəyər veriblər. Allah dünyasını dəyişənlərə qəlqən rəhmət eləsin. Arzu edir ki, elə bəstəkarlarımız yetişsin. Bəli. Və intizar söylədiniz. Biz də intizarda çox gözləməyin də. Səhnə sizi gözləyir. Biz sizi gözləyirik. Buyurun. Hücum şəkər bir ardı tər,
əsir olar. Dağdan da şah həkim eylər, küləklərə əsir olar. Qaladıyla neçə dağı bir-birinə qatar duman. Qaladıyla neçə dağı bir-birinə qatar duman. Təşəkkür edirik Zahir müəllim. Buyurun, gəlin, əyləşin. Bu mahnının çox maraqlı bir musiqi həlli var bu əsərin. Orada tango elementləri də var, bəli, orada estrada da var, vals da var, bəli, və s. və ilaxır. Siz də, sizin də yaradıcılığınızda tango da olub, muğam da olub, bəli, estrada da, vokal və s. və ilaxır. Sanki bir çələngə bənziyir və bu çələngin hər gülünün öz ətri olduğu kimi, bəli, bu çələngin də hər çələngdəki hər ifa da çox gözəldir. Mən sizin o Mirzə Hüseyn seyigahından idi da, deyəsən, kiçik bir fraqmentə baxdım. Çox gözəldir. Zahir müəllim. Bizim AzTV-nin arxivində var. Mən, bəli, Möhlət Müslümov, Cəbrail Abbasəliyev. Mən Mirzə Hüseyn seyigahı oxumuşam. Əlimdə qavallı. Ümumiyyətlə, mənim İlk musiqi savadım əlbəttə xanəndəlik olub, Xan Şunskının, Xan Əmrin sinifində oxudum. Yəni, Xan Əmrin son tələbəsi, muğam təhsilini mən aldım ondan. Mən Hacı Baba Hüseynovun sinifini qutarmışam. Bunu ilə də, yəni, razılaşmayıb, sonra getdim konservatoriya, vakala da qəbul oldum. Onu da deyim ki, xanəndəlikdən vakala təhsil alan ilk müğənni mən olmuşam. Sonra mədənim, yəni üsbəyiz mən ilə oxumadığım yer qalmıyor. Mədən Marif Çəxnikovun, Asəf Zeynallı, 15 ilə yaxın oxumusuz ki? 15 ilə yəni oxumuşam, musiqi təhsil almışam. Aha. İndi yəni bunlar mənə imkan verir, mən hər janrda oxuya bilirəm. Lazımdır İtalyanca oxuyum, lazımdır nə bilim, Koroğlu'nun Aryasını oxuyum, lazımdır hər bir şey, yəni muğam oxuyum. Kiçik bir akapella eləyə bilərsiniz, çox kiçik, çox, çox, çox. Kiçik, kiçik. Sübut elində bizə. Bax, deyirsiniz, mən qulaq asıram. Amma kiçik bir akapella. Nə istəyirsiniz? Ürəyiniz nə istəyir? Çox kiçik. Təxminən yarım dəqiqə. Gözəlim sənsən, gözümün nuru, dərdim əlacı, başımın tacı, köynəyi sarı, gəl mələ sarı, tikanı yox eylə, yaramı sarı. Bizim dilin gözəlliyinə bax. Təşəkkür edirəm. Bizim dilin gözəlliyinə baxın. Deyir, köynəyi sarı, gəl mənə sarı, tikanı yox elə yaramı sarı. Bir sarı sözündə nə qədər fikir var. Bəli. Bu da əlbəttə ki, dilin zənginliyindən xəbər verir. Tamamilə, tamamilə. Sinə dəftərsiz, sizinlə danışmaq müxtəlif mövzularda çox xoşdur.
Zarmel, ən yüksək notu götürmək və orada gəzişmələr eləmək. Bu, hə, hər insana, hər xanəndəyə, hər ifaçıya müəssər olmur. Mənim yadıma birisiz nə düşdü? Uzun ömrün akortları filmi var. Üzeyir Hacıbəyliyə həsr olmuş. Üzeyir ömrü filmi. Orada xanəndə qalxır, yuxarı zili götürür. Bəli. Daha sonra oradan düşə bilmir və gətirir zarafatla bir nərtiba qoydurlar. Yox, o da var. Həqiq mənada var da. Yəni, yəni belələri də var bugün. Onlara nə məsləhət görərdi Zarmə? Onlara məsləhət odur ki, bilirsiniz, bacarıq insanın, insanın gücü çatdığı daşı qaldırmalısan. Hər şeydə gərək insan öz yerini bilsin, öz çəksin bilsin. Yəni, insan var ki, bir də görürsən ki, toylarda sənsiz, sevgili canan, elə şeylər oxuyurlar. İnanın ki, adamın, bir adam yoxdur ki, durub desin ki, buna canım gözüm. Axı, bunu Üzeyir bəy yazıb. Üzeyir bəyin əsərinə bu qədər indi aranjımandır, bunlar olsun, biz bunları müasirik, hamısını bilirik, keçmişik, notu bilirik, salfizcə bilirik. Peşkər səviyyədə olmalıdır. Yəni, bunlar hamısı var, bunlar bilinir. Ömrüm payız fəsliyə yaşayıram. İndi mən durub necə gilə eləməliyəm deyirəm, Allahım sənə bir şükür ki, mən həyatlıyam, yaşayıram, sizin kimi insanların qarşısına çıxıram. Belə bir dinləyici ordusu mən deyərdim, dinləyici ordusu formalaşdırmışam. Belə mənim davamçım var musiqi sahəsində. Mən çox sevirəm Azərin ifalarını və zaman zaman da Azərbaycana gələndə tez-tez gəlir və bəli, hər sizin dəfə də gələndə klassik musiqi ifaçılarına öz ifasını təqdim edir. Müxtəlif bəli, opera balet teatrında, opera studiyasında və s. və ilaxır və Qəbələ festivalında da müntəzəm olaraq çıxış eləyir. Azərin yaradıcılığını biz izləyirik. La Scala'dakı onun o çıxışları, Rigaletta da, Aida da fəxrimizdir yəni, və təşəkkür edirik ki, belə bir belə bir musiqimizin, belə bir nümayəndəsini, layiqincə musiqimizi Azərbaycan təmsil edən bir gənci siz yetişdirmişsiniz. Nə yaxşı ki, adı da Azərdir. Bəli. İndi onun görüntüləri var. Fransız xanımdır. Bu yaxınlarda Fransızda 3 dənə tamaşa oynayıb. Çəkib göstərib. Həmin fraqmentlər gedib, bəli. Bu Qəbələ festivalındandır, səhv eləmirəmsə. Bu gərək üçün oradandır. Xanım buna deyir ki, deyir, hara gəlirsiniz? Deyir ki, Azərin konsertində. Orada da afişası vurulur. Deyir, Azər mənimdə. Belə baxır, ha, afişasını çıxardırsın bazından. Yəni, əlbəttə, bu da Azərbaycan musiqisindən, Azərbaycan mədəniyyətindən, Azərbaycan xalqının ümumi düşüncəsindən, sevgisindən yaranan bir qüvvədir. Yəni, bax, bu yaxınlarda burada Sevildə Balaşa oynadı, sonra Xocalı hadisələrlə əlaqəli Heydər Əliyev mərkəzində Requiem tamaşasını oynadı. Ondan sonra getdi, Fransada 3 tamaşa oynadı. İndi gəlib burada, indi gedir İtaliyaya. Yəni, Azərbaycanı yetərincə təbliğ edir. Olduqca yüksək mənada milli düşüncə sahibidir. Olduqca tərbiyəli uşaqdır. Dövlətimiz də ona qayğı göstərir. Sağ olsun bizim birinci vice, prezidentimiz Mehriban xanım diqqət göstərir. Bunlar çox böyük şeydir. Yəni, bu dəqiqə Azərbaycanda demək olar ki, mədəni siyasət elə o biri dünyəvi siyasətlər qədər yüksək dərəcədədir. Yəni, insanın musiqisi, dili, idmanı tanıtdırır dünyayı. Ona görə mən də xoşbəxtəm. Özümü xoşbəxt sayıram ki, mən belə bir evladım var. Mən bununla fəxr edirəm. İndi görürsən ki, 30-40 dənə cavan uşaqlardır, tələbəsi vardır. 30 dənə tələbə hazırlayıram. Bir dənə hazırlamaq lazımdır millət üçün. Yəni, bu çoxluq heç kəsə lazımdır. Yəni, deyir, hər oxuyam Allah pənaf vaqif olmur ki. Ona görə də mən Azər üçün, Azərlə qürur duyuram, əlbəttə onu görəndə olmaq. Biz hamımız Azərlə qürur duyuruq, bəli. Yəni, mənə o coşkunu verən Azərdir, o bir növ. Mən Azəri görəndə öz 32-30 yaşımı görürəm, o yaşda yaşayıram. İndi bir fragmentimiz var. Bizim rejissorumuz Valeh bu məqamda həmin fragmenti təqdim edəcək. Orada sizin də, siz təxminən Azərin yaşındasınız və çox gözəl bir nümunədir. Bu dəqiqələrdə Valehdən xahiş eləyəcək həmin fragmenti efirdə canlandırsın, efirdə versin. Valeh, buyurun. Hər gecəm oldu kədər, üstə fəlakət sənsiz. Hər gecəm oldu kədər, üstə fəlakət sənsiz.
nefes çektim eder gitmiyorsa et sensin. Her nefes çektim eder gitmiyorsa et sensin. Senin ol celbin yenmesine and içtim inan. Senin ol celbin yenmesine and içtim inan. Hicrine yandı könül yok daha taket sensin. Hicrine yandı könül yok daha taket sensin. Azərbaycanda əlbəttə xanəndəlikdə də, vokalda da çox gözəl, talantlı, qabiliyyətli uşaqlar var. Amma Avropaya çıxmaq, Rusiyanın səhnəsində, Bolşoy teatrda, Mariinski teatrda, nə bilim, dünyanın Avropanın şəhərlərində bu dövlət səviyyəsində olan şeylərdir. Bir ay, iki ay qabaqcadan kontrakt imzalanır, aeroportdan götürürlər, aparırlar otelə. Bunun elə diqqət, elə qayğı göstərilir ki, doğrudan baxırsan, adam sevincindən, gözündən yaş gəlir, deyirsən, ilahi, bir Azərbaycanlı balası necə qəbul edirlər? Bax, bunların görüntüləri var, necə səhnədə buna qarşı gəlir. Bunun, əlbəttə, bu da onu göstərir ki, bizim xalqımız çox mərhəmətli, olduqca savad, istatlı, olduqca. Yəni, genetika öz sözünə deyir də. Zəhmiyyəm, necə düşünürsünüz? Həyatda ən böyük qazancınız nə olub? Tamaşaçı sevgisi, milyonların sevgisi, şöhrəti, evladınız və s. və ilaxır. Elə də, ən böyük. Çünki siz müxtəlif istiqamətlərə üzüb 5 qiymət almış, sanki bir üzgüçüyə bənzirsiniz. Elə də, mən indi artıq okeanlarda üzürəm. Əvvəl çayda, göldə üzürdümsə, Xəzərdə üzürdümsə, artıq, məsələn, Azər məni Venesiya varır. Deyirəm, ilahi, mən Venesiyadayım, bütün şəhər suyun içərisindədir. Və La Scala-da oturub ən bağlı lojadan konsertinə baxıram. Və yaxud Soçidə, Rusiyada, və yaxud başqa-başqa yerlərdə, və yaxud Türkiyədə. Yəni, ən böyük sevgim odur ki, yaşayırım. Min şükür Allahıma, bu yaşa qədər gəlmişəm. Yəni, xalqın millətin içərisindəyəm. Mən bütün tamaşaçılarıma sevgi, məhəbbətimi bildirirəm. Mənə qarşı olan sevgini heç vaxt uduzmuram, yəni unutmuram. Yəni, hamı məni çox istəyir, dostlarım çoxdur. İnsana sevgi göstərilirsə, ondan gözəl bir şey yoxdur, var devlət yoxdur. Yəni, bunların hamısını biz görmüşük, bu mənlik deyil. Ən böyük arzum odur ki, Azərbaycanlıyam, Azərbaycan Türkiyəm. Məhəmməd Şəhriyar deyir ki, Türkün dili tək sevgili can dil ola bilməz. Türkəm, Türk dünyasının vətəndaşıyam.
böyük Azərbaycanlıyam, Azərbaycana xidmət edirəm. Və bunda gözəl nə ola bilər? Sonunda da əlbəttə xalqın sevgisi mənə həmişə gücü verir. Doğrudan insanlar bir dəqiqədə də sevilə bilər, amma 50 il, 55 il bu sevgini saxlamaq, indi hərdən zarafatca efirdə deyirəm ki, bu zauratları çoxdur filandır. Bunlar hamısı məndən gələndir. Həqiqi mənada. Onu deyirəm, məndən yaşlı zaur yoxdur. Mən 18 yaşımda efirə, 20 yaşımda çıxanda mən o Dilbərin mahnısını bayaq dediniz. Mən bunu bəli oxuyurdum. Kimin toyuna gedirdimsə, anşlaqla keçirdi. Hətta yəni, biz siyrəkçəm, sizə o qədər vurğunuyduq ki, biz ailədəki xanımlar, bəli, hətta yeganə qardaşımın adını biz zaur qoymuşduq. Görürsən, biri də bəli buradan çıxdı. Bir şeirdə deyir ki, gözəlləşir günü gündən həyatı xəlqimizin, həmişəlik vətən evladı bəxtiyar olacaq. Bizim diyar verir qədr qiymət insana, bütün cahana nümunə bizim diyar olacaq. Vahid, bugün sən ölkənə nə xidmət eylərsən, bu şanlı iş gələcək nəsilə yadigar olacaq. Bugün görülən işlər hamısı gələcək içindir. Gələcəyə hesabım onu. Azərbaycan xalqı son 200 ildə görmədiyi bir gözəlliyi biz gördü. Görmədiyimiz, ağlımıza gəlməyənlər bir şükür ki, başımıza gəldi. Ona görə Allah hər zaman deyirəm, biz bir-birimizi sevməyə məhkumuq. Yəni, hər devrim bilirsən, hər adam üçün gözəl anları var. Hüseyin Arif deyir ki, məndən təzə şeir xəbər alan dost. Bəs yazın gəlişi bəs şeir yazın gəlməsi şeir deyilmi? Çıxanda gəzməyə, çölü çəməni, üzünə gülməsi şeir deyilmi? Kim deyir şeirin meydanı dardır? Sonu görünməyən o bir bahardır. Necə ki, həyat var, şeir də vardır, həyatın mənası şeir deyilmi? İnsan şeirlə, musiqi ilə, mərhəmətlə, səmimiyyətlə dolu olmalıdır. Onda o insan həyatda xoşbəxt yaşayacaq. Mən hər zaman sözümü şeirlə qutarıram, deyir ki, buyurun. Sən hünəvvər obaların oğlusan, qonaq pərvər babaların oğlusan. Şan şöhrətli bir diyarın oğlusan, bu diyarın şöhrətini itirmə. Ata yurdu müqəddəsdir, əzizdir. Ana südü hər nimətdən təmizdir. Doğmaların məhəbbəti dənizdir, doğmalarla ülfətini itirmə. Qəlbiniz həmişə bu sevgi ilə dolu olsun, Zahir müəllim. Biz sizə can sağlığı arzulayırıq və yenə də sizdən gözəl ifalar gözləyirik. Sağ olun. Və bir daha söyləyirəm ki, 50 ildə oxusaz ki də, yenə oxuyursunuz ki, kimdən küsdü cavanlığım? Bugün də köhnəlmirsiniz, bugün də aktualsınız, bugün də səhnəmiz sizi sevir və tamaşaçı, dinləyici sizi gözləyir. Allah sizdən, Allah sizdən razı olsun. Allah xalqımızdan razı olsun. Sağ olsunlar ki, mənə bu sevgi, məhəbbəti göstərirlər. Əlbəttə, mən də bununla bəxtiyar oluram. Çünki insan öz sevgisini alanda, öz-özünü tanıyıb, müəyyən sevgini alanda insan ucalır. Bəli. İnsan öz qiymətini alanda ucalır. O cümlədən Allah sizlər də qorusun. Təşəkkür edirəm. Və Zahir müəllim bayaq o ifadan danışdı, ifaçılıq məharətindən, mədəniyyətindən danışdı. Elə sonda da sevgili Canan istəyəcək bəli sizdən. Çox böyük əsərimizdir. Və bu da bəli bizi izləyənlərə bir ustad dərsi olsun bəli, ki, bu bəli ustad dərsində bu səhnədən. Elədir. Üzeyir Bey və Nizami Gəncəvi. Bugün Nəcib Söhbətlərdə mənim qonağım Azərbaycanın və Dağıstanın xalq artisti, gözəl sənətkarımız Zaur Zahir idi. Bir həftədən sonra bu studiyada yenidən görüşənədək. Thank you.
Ey mehitem,